Ülviye ve Lamiye aktarılır əziz tamaşaçılar. Şəkilə diqqətlə baxaq ve biraz önce bir haber de aldık. Bizim əməkdaşlarımızla indi canlı bağlantımız olacak. Ülviye ve Lamiye'nin olduğu yerle bağlı bize söylediler. Əməkdaşımız hemen yere gedir. Ne deyirsiniz? Hakim, ben artık dözə bilmirəm. Mənim ürəyim xəstədir. Məhəmməd Əlin Ülviyə, kim yerindirsə Ülviyəni, mənim həyat yoldaşımın ad günüm hədiyəsidir. Özümlə deyirəm, ama onun başqa hədiyəsi də ola bilər. Mən bunu qoyuram buraya, çox xahiş edirəm. Mən bilmirəm o suyuqda harada yedir, harada çimir, harada istirahat edir. Artıq dözə bilmirəm, mən ağlamadığıma baxma. Onu mənə verirsiniz siz, onu nədir qoyursunuz? Kimsə onun yerindəyər. Bu mənim içimdə. Aa, mükafat verirsiniz ki, kim onun yerində... Başqa mükafatı da olacaq onun. Başqa mükafatında, Məhəmməd Əlinin yerini deyənə... Yedində bu uşağı... Öz sır, üzr istəyirəm, Ramil Bey, Ramil Bey icazənizlə, icazənizlə xanım buyurun. Müraciət edirəm gəlinimə də. Çox xahiş edirəm Ülviyə, sən yaxşı qız olursun, sən axıllısan. Uşağını da götü qayıt, biz istəmirsən atanın yanına qayıt. Heç olmasa atana yazığın gəlsin qızım. Mən ondan artıq nə deyim, mən ona həmişə şey yalvarıram. Ülviyə gedərkən... Ama mükafat ver, kim istəyirsə, kim onun xəbərin versin mükafat ver. Canımı belə verirəm, belə ürəyimi verirəm. Belə nəyim varsa ona verirəm. Ne bu işi haradan bilmirəm. Dodağımız para paradır, mən qaldım ki yastığım qanlı. Dodağım para para dökülür. Hiç kim uşağı çölden tapmayayım. Çok xahiş edirim, yalvarırım. Sana da Ülviye karşında baş eğirim. Məhəmməd Əlinə götü qayıt. Bize gelmesen de evine qayıt. Atan evine qayıt. Ayrı sözüm yoktur, ben ne deyim.